اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. نحمده ونستعينه ونستغفره ونشكره ونتوسل إليه ونتوكل عليه ونصلي ونسلم على خيرته في خلقه حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. أما بعد، قال الله الحكيم في كتابه المحكم: إن الذين آمنوا وعملوا الصالحات سيجعل لهم الرحمن ودا. صلى الله عليك يا أبا عبد الله، يا ليتنا كنا معك فنفوز فوزا عظيما يا عزيز الزهراء ورحمة الله وبركاته. ماتم ايدي artık Məhərrəm ayının 10-cu günüdür. Və bu da o deməkdir ki, həmən bu gündə Hicri qəməri tarixi ilə 61-ci ildə, ki artıq 1438-ci ildir. Hicri qəməri tarixi ilə 61-ci ildə Peyğəmbərin əziz balası, əziz nəvəsi, cigər parəsi, özündən çox istədiyi, canından çox istədiyi Əhl-i Beytin bir üzvü olan İmam Hüseyn əleyhissalamın və onun yarı ənsarinin şəhadət günüdür. Bu günə niyə Aşura deyirlər? Aşura əşr sözündəndir, yəni 10, 10-cu gün. Bu günlərin təəssüflər olsun ki, ələl-xüsus da bu internet yaranandan İnternetin xeyirli tərəfləri də var, zərərli tərəfləri də var. Zərərli tərəflərindən biri də budur ki, insanları yanlış məlumat verirlər. Bu günlərin internetlərdə yazıblar ki, İslam dünyasında bugün bayramdır. İslam dünyasında bu günlərin güya Məhərrəm ayının 10-cu günü əziz gün olduğu üçün, bayram olduğu üçün bugün hətta oruç tutmağa tövsiyə edirlər. Amma xeyr, belə deyil. Deyəcəm, tarixə hardan qaynaqlanır bunun. Əslində, bugün oruç tutmaq Allah tərəfindən bəyənilməyən bir gündür. Bugün oruç tutulmaz. Orucu sevincli gündə, bayram günlərində tutarlar. Bugünkü Peyğəmbər əzasıdır. Peyğəmbər şəxsən özü əza saxlayır. Həzrət Fatimə Zəhra salamullahi aleyhə əza saxlayır. Bugün nə oruç, nə bayram? Bu hardan gəlir? Hələ İslamdan öncə cahil ərəblərin, İslamdan öncə cahil ərəblər bu günü bayram edərdilər rəsmi şəkildə. Hələ İslamdan qabaq, Peyğəmbər zühur eləməmişdən qabaq, İslam nazil olmamışdan qabaq, cahil ərəblər bugünkü günü bayram edərdilər, bayram qeyd edərdilər. Və İslam dönəmində də artıq Peyğəmbər gələndən sonra bunu yığışdırmışdı, amma yenə məlun Yazid, Yazid ibn Muaviyə, Muaviyənin oğlu Yazid ki, İmam Hüseyn əleyhissalamı qətlə yetirəndən sonra və onun qohum əqrəbəsini, yaxınlarını, yavərlərini, ənsabını qətlə yetirəndən sonra dedi ki, biz qalib gəldik, bu günü bayram elan edirik və bu günü İslam tarixinə zorla daxil elədilər ki, bu gün bayramdır. Necə cahil ərəblər, eləcə də cahil Yazid bugünkü günü bayram edərlər. Amma bugün bayram deyil. Bugün matəmdir. Bugün bütün dünya müsəlmanları, həqiqi müsəlman, adını müsəlman qoymuş həqiqi insanlar bu günlərin matəm əzasındadırlar. Peyğəmbər balasının əzasına yığışıblar bu günləri. Bu günü bayram eləmək olmaz. Hətta alimlər buyururlar ki, bu günü ticarətdən belə insraf verin, ticarət eləməyin. Çünki bu günün ticarəti sizin bərəkətinizi çəkər. Bugünün ticarəti qiyamətin günü sənin üçün vibrizal gətirər. Qiyamətin günü sənin o bugün qazandıqların üzvə durar. Bugünün ticarətindən belə çəkinin. Hətta alimlər buyurur, bəzi alimlər ki,
bu günün heç bir iş görməyin. Ancaq gəlin İmam Hüseyn məclisinə, İmam Hüseyn əzasına və İmam Hüseyn məktəbindən dərs alın. Böyük alimlər bütün günü elmə həsr edirlər, elm öyrənərlər. Yalnız Aşura günü elm öyrənməzlər. İmam Hüseynin xatirinə, İmam Hüseynin eşkinə ki, hər gününü, hər saatını, hər anını kitaba, dəftərə həsr edən alimlər bugünkü günü elm öyrənmirlər. Amma təəssüflər olsun ki, bayaqlarım gedirəm cümə məclisində, orada sağ olsunlar, dəvət eləmişdilər söhbət eləməyə. Yolda baxıram, dükanlar açıq, hər öz kefində. Hələ bu cəmaat dərk eləmir ki, bugün hansı gündür. Mən dövlət işini demirəm, dövlət işini geçsin, bu dövlətin qanunudur, geçsin. Bu sənin şəxsi özünün dükanındır. İstəsən açarsan, istəsən açmarsan. Yəni, sənin bugün orada əldə elədiyin o pul İmam Hüseyindən artıqdır. Çox təəssüflər olsun. İnsanlar hələ yatıblar, hələ qəflətdədirlər. Bilmirlər ki, bugün nə günüdür. Bilmirlər bugün kimin günüdür. Bilmirlər ki, bugündə nə qədər insanlar məclislərə gəlib şəfa alırlar belə bir gündə. Amma mən bugünü gedim ticarətlə məşğul olum. Heç də yaxşı iş deyil. Heç də bəyənilmir. İmam Hüseynə hörmətsizlikdir. İmam Hüseyn ən azından İmam Hüseyn əleyhissalama onun tökdüyü, bizim uğrumuzda tökdüyü qanı hörmətsizlikdir. Deyəndə də deyir, dünən bir ərəb dava eləyib, mən niyə görə toyumdan olmalıyam? Dünən bir ərəb dava eləyib, mən niyə görə günlərim ticarətimdən olmalıyam? O ərəb deyil əvvəla. İslam dinində ərəb əcəm yoxdur, qardaşlar. İslam dini vahid dindir ki, insanları vahid pərçəm altında yerləşdirməyə çağırır. Və İmam Hüseynin qiyamının səbəblərindən də biri buydu ki, ümməti bir yerə yıxsın. Parçalanmağın qabağını alsın. Haqqa qarşı çıxanların qabağını alsın. İmam Hüseynin bugün etdiyi əza məclislərindən ki, İmam Hüseyn bizə dərs verir. Biri də budur ki, İmam Hüseyn bizə öyrədir vətəni sevməyə, torpağı sevməyə, dini sevməyə, bayrağı sevməyə. İmam Hüseyn elə belə qan tökmədi ki, mən də gəlim İmam Hüseynin bu məclisində gedim başqa-başqa işlərlə məşğul olum. Harama yaraşır. Mən istəyirəm ki, bizim ötən gecələrdə siz əzizlərlə ki, bu gecələrdə iştirak edirlər. Gün artıq 11 gecə olacaq ki, biz əza saxlayırıq İmam Hüseyn əleyhissalama və hər axşam əza məclislərimiz var, xütbələr var, mərsiyələr deyilir və İmam əleyhissalamın 7-sinə kimi, yəni oktyabr ayının 18-sinə kimi bu məclislər davam edəcək. Həmən məclislərdə biz siz əzizlərlə gözəl bir mövzuya toxunduq. Dedik ki, İmam Hüseyn əleyhissalamın bizə öyrətdiyi dərslərdən biri salih əməldir. Yəni, insanlar əməllərinə fikir verməlidirlər. Və hətta Allah Taala Məryəm surəsinin 96-cı ayəsində buyurur ki, əgər siz salih əməllə məşğul olsanız, innəlləzinə əmənu, iman gətirsəniz və əməli salihət və salih əməllərlə məşğul olsanız, səyək əlləhumur rəhmanu vudda, mən sizi məhbub eləyərəm. Elə eləyərəm ki, sizi sevsinlər, cəmiyyət sizə hörmət qoysun. Cəmiyyət sizi sevsin, əzizləsin, sizin məhəbbətinizi cəmiyyətin qəlbində salaram. Və dedik ki, Allah Taala Tövbə surəsinin 2 ayəsini nazil edib Peyğəmbər Əkrəmə bu ayələr haqqında danışırdıq. Mən istəyirəm elə o mövzumuzu davam edək ki, yarımçıq qalmasın, bu gündə elə cəmiyyət çoxdur, elə çoxluqdan istifadə edək, həmən bu ayələrdəki heyifdir, qoy hamıyız. Qur'an-ı Kerimdə Tövbə surəsi var. Bu Tövbə surəsinin 111 və 112-ci ayələri qısa məlumat verim ötən söhbətlərimizdə söhbətimizi davam edək. 111 və 112-ci ayələrində Allah Taala biz insanlara bəzi məsələləri buyurur. Cabir ibn Əbdillah Ənsari nəql eləyir ki, tarixdə yazılır ki, Cabir ibn Əbdillah Ənsari Peyğəmbərin ən yaxın səhabələrindən olan bir nəfər nəql eləyir ki, bu ayələr nazil olanda sübh çağıydı. Sübh namazı vaxtı idi. Peyğəmbər məscidində namaz qıldı, müsəlmanlar da arxasında. Namazdan sonra bu iki ayə nazil olur. Hansı ayələr? Tövbə surəsinin 111-112-ci ayəsi. Peyğəmbər namazdan sonraki ayələr nazil olur, çevrilir. Müsəlmanlara bu ayəni tilavət edir. Müsəlmanların o qədər bu ayə xoşlarına gəlir ki, hamısı təkbir gətirir. Allahu Əkbər deyirlər. Çox xoşlarına gəlir.
və hətta Peyğəmbərdən rica edirlər ki, bu ayələri bir də bizim üçün tilavət elə. Peyğəmbər əksən bir də tilavət edir. Hansı ayələrdir? Allah Teala burada nə deyir bizə? İnnəllaha əştəra, ey möminlər, bilin ki, sizin müştəriniz mənəm, alıcınız mənəm, əməllər şeydirsiniz, əməllərinizin, canınızın, ənvalınızın alıcısı əgər istəyirsinizsə mən olam və özünüzü şeytana satmaq istəmirsinizsə, istəyirsinizsə sizin müştəriniz mən olam, onda neyiniyim? Onda Allah Teala bu 9 dənə şərt sayır. Ki bu 9 şərt kimdə varsa, mən onun alıcısıyam. İnşallah bu gün o 9 şərti sayacaq, Allah tövfiq versin. Və bunu da xidmətinizə ərz elədi ki, İmam Səccad əleyhissalam ki, bir günləri gəlmişdi yenə də növbəti dəfə həccı ziyarət eləməyə, bir nəfər Ubbad-i Misri adında, Ubbad-i Misri adında bir nəfər yaxınlaşır İmam Səccada, güya İmam Səccad əleyhissalama nəsiyyət verir. Adi bir insan Peyğəmbər balasına nəsiyyət verir, imama nəsiyyət verir ki, bəşəriyyətin imamına nəsiyyət verir. Var belə insanlar, təəssüflər olsun, bu gündə var. Yaxınlaşır İmam Səccada, deyir ki, nə qədər sən, adam nə qədər həccə gələr? İmam buyurur ki, belə, burada nə eyib bir məsələ var? Nə eyib var ki, mən həccə gəlməyimin? Nə zərəri var? Sənin üçün nə problem yaradır mənim həccə gəlməyim? Deyir, axı sənin atan Hüseyin ibn Əli, İmam Hüseyin əleyhissalam, cihad elədi, zalimlara qarşı qalxdı, əlinə qılınc götürdü, döyüşdü, Allah yolunda canın verdi. Bugünkü hadisəni deyir, atasının hadisəsini İmam Səccada öyrədir. Sən niyə oturmuşsan? Sən elə nə qədər təvaf edəcəksən? Nə qədər həccə gələcəksən? Sən də getdinən cihad elə gidən. Bəyəm Allah Teala eşitməmsən ki, Qur'an-ı Kerimdə buyurulur ki, İmam Səccada Qur'an öyrədir, ha bu. Natiq-ı Qur'ana Qur'an öyrədir. Deyir, bəyəm eşitməmsən, Allah Tövbə surəsində deyir ki, İnnəllaha əştəra, mən sizin müştərinizəm, mənə satın özünüzü, get cihad elə, Allaha satda özünü. İmam Səccad əleyhissalam buyurur ki, çox gözəl, yaxşı danışırsan, gözəl danışırsan, bəli. Amma, qardaşım, ayənin bir hissəsini oxumsan, digər bir hissəsini oxumamsan. Ayənin ardında Allah 9 şərt sayır möminlər üçün. Allah Teala elə demir, elə mən hər kəsin müştərisiyəm. Deyir, yox, kimlərdə ki, bu 9 şərt var onların müştərisiyəm. Elə hələm adamın müştərisi ola bilmərəm. Mən deyir, bu Ubbad-ı Misriyə deyir İmam Səccad ki, mən o 9 şərtə layiq adam tapa bilmirəm ki, gedim döyüşüm. O 9 şərt, o 9 şərtə, o 9 xislətə layiq olan o 9 xislət kimlərdə ki, var, onları tapa bilmirəm. Atam İmam Hüseyin 72-sini tapdı, getdi. Mən heç 7-sini tapa bilmirəm ki, o 9 şərtə əməl eləmiş olsun. Kimlərdə ki, bu 9 şərt var, bilsin ki, İmam Zaman ağanın həqiqi əsgərlərindən. İmam Zaman ağanın, elə biz hər günkü dua edir, Allahümme kulli vəliyikəl fərəc, Allah tez yəşdir, yine İmam Zamanın fərəcini, zuhurunu. Amma baxaq görə bizim özümüzdə bu şərtlər var, yoxsa yox. İmam Sadiq əleyhissalamın gözəl bir kəlamı var. Deyir, hər vaxt istəyirsən özünü yoxlayasan, ərif nəfsəkə ələ kitabillah. Özünü Allahın kitabı ilə yoxla. Allahın kitabını aç, qoy qabağına. Gör, əgər möminsənsə, özünü adını mömin qoymuşsansə, möminə aid sifətlər, xislətlər səndə var, yoxsa yoxdur. Yoxdursa, islah elə. İmam Sadiq əleyhissalam deyir. Qur'an-ı Kerim nədir? Qur'an-ı Kerim bizim üçün əməl kitabıdır. Aç, yoxla ilə özünü görək, məndə bu xislətlər var, yoxsa yoxdur. Məndə bu şərtlər var, yoxsa yoxdur. Aç, qoy qabağına, gör, münafiq kimə deyirlər. Birdən səndə də o münafiqdə olan xislətlərdən olar, özün bilmərsən. Varsa, özündən uzaq elə. İmam Sadiq əleyhissalam buyurur. Və ərid nəfsək ələ kitab-ı Allah. Özvü Allahın kitabı ilə yoxla ilə. Yəni, baxaq görək, məndə nə çatışmayan cəhət varsa düzəldim. Nə artıq cəhət varsa onları özündən uzaqlaşdırım. Rəvayətdə var ki, Peyğəmbər Əkrəm məazı ki, İslam dini ki, zahir oldu, zühur oldu, nazil oldu, məaz adlı səhabəsini göndərir Yəmənə. Yəmənə göndərir və birinci kəlməsi məaza bu olur ki, getdin ora ki, təbliğ eləməyə, İslamı təbliğ eləməyə getdin, məaz, bilginən ki, əllimhum kitəballah, birinci işin onlara Quran öyrətmək olsun. İlk işin Quranı öyrətmək olsun. Çatdın ora, birinci Quranı öyrət. Ondan sonra denən Quranı gedin neyini?
gedin Qurana əməl edin. Peyğəmbər özü 10 ayə oxuyardı cəmaata. 10 ayə oxuyardı, deyərdində əzbərliyim, ona əməl edin. Sonra növbətə 10 ayəni oxuyardı. Biz bugünlər Qurana oxuyur, üstündən keçirik. Daha orada nə yazılır, nə deyilir, nə iş görmək lazımdır, maraqlıdır. Elə Quran oxuyayım. Ad olsun ki, mən də Quran oxudum. Amma Peyğəmbər 10 ayə oxuyardı, deyərdi, gedin buna əməl edin, ondan sonra gələrsiz növbəti 10 ayəni oxuyaram. Özdə Peyğəmbər məaza tapşırmışdı ki, elə elə ginən ki, onları cəlb elə, onlarda İslamı sevdir ginən, daha İslamda nifrət oyatma onlardan. Bəşir və lə tunafir, onlara bəşarət ver, cənnət ayələrindəndir, cəlb edici ayələrdən onlara oxu ginən, daha onlara nifrət oyadacı ayələr oxuma ginən. Biz bu günlərin istəyik İslam dinini təbliğ eləyək, başlayırıq əzabdan, cəhənnəm əzabından. Bunu eləməsən, səhv vay veyla, getdim, işim bitdi. Yox, Peyğəmbər deyir ki, amma çatdın, birinci Qurana örgət olaraq, ondan sonra onlara elə elə ginən ki, İslamı sevsinlər, İslamın gözəlliklərindən danış, nifrət oyatma, yəftir və la tuafdir və asan şəkildə onlara çatdır, çətin eləmə. Elə eləmə ginən ki, İslamdan qaçsınlar, asan şəkildə. Biz bu günlərin Quran deyəndə zeynimizə hüzür gəlir. Elə bilirik ki, mütləq kimsə ölməlidir ki, Quran oxunsun. Yoxsa yox, başqa hallarda Quran oxumaq olmaz. Quran deyəndə fikrimizdə qəbirsanlıq gəlir. Yəni, Quran ancaq qəbirsanlıqda oxuna bilər, hüzür məclislərində oxuna bilər. Bundan başqa heç nə ağlımıza gəlmir. Niyə? Mənim kimi, mənim özümü deyirəm, mənim zəif təbliğatım nəticəsindədir. Düzgün Qur'anı sizə izah edə bilmədiyim üçün sizə elə bilirsiniz ki, Qur'an ancaq hüzurdə oxunmalıdır. Ancaq kimsə ölməlidir ki, oxunmalıdır. Xeyr, mənim qardaşım, mənim bacım, elə deyil. Qur'an əməl kitabıdır, Qur'an bizim konstitusiyamızdır. Qur'anla özümüzü yoxlamalıyıq, Qur'anla bütün işlərimizi tənzimləməliyik. Bu günlərin bizdə, əlbəttə indi bir bağlaca düzəlik, 15-20 il bundan qabaq, 96-cı ildə ki, mən əskəri xidmətli idim, hamı bilirdi ki, namaz qılıram. Namaz qıldığım üçün mənim adımı qoymuşlar molla. Elə bilirlər ki, ancaq mollalara aiddir namaz qılmaq. Elə bilirlər ki, bu cəmat ancaq mollaya aiddir Quran oxumaq. Yox, qardaşım, əvvəla molla olmaq hər adama nəsib olmaz. Molla elmlə dolu insana deyirlər. Mələə sözündəndir. Yəni, elmlə dolu insan. Buna deyirlər molla. Mən hara, molla hara. Hələ mənim molla olmağıma çox var. Heç bəlkə ona da bilmədim. Kim namaz qılır, elə bilirlər molladır. Ancaq mollalara aiddir bu namaz qılmaq. Ancaq mollalara aiddir Quran oxumaq. Quran bizim konstitusiyamızdır, əməl kitabımızdır. Hər kəs bilməlidir. Allah Teala Tövbə surəsinin 111-112-ci ayələrində bizə bunu deyir ki, özünüzü mənə satın və bunun müqabilində mən sizə cənnəti verəcəm. Və sonda da buyurur ki, "Fəstəbşiru bibəyikum." Bəşarət olsun siz əgər belə eləsiniz sizə. Amma 9 şərtim var. Hansılardır? Əttaibunəl, abidunəl, xamidun. Keçən gecələrdə ikisini saymışdır. Taibunla, yəni tövbə edənlərlə, ibadət edənləri xidmətinizə çatdırmışdır. Şərtlərdən birincisi, Allah Teala buyurur, onun müştərisi özü mən ki, tövbə edən olsun. Həmişə tövbə halında olsun. Daima tövbə olsun. Həyatının özəyi tövbə olsun. Dönüş olsun. Keçən gecədə dedik, biz heç birimiz aydan arı sudan durub döyürük də hamımızın bir xətamız var. Hər kəsən özü yaxşı bilir ki, hansı xətalarımız var. Ona görə də Allah Teala buyurur ki, tövbə elə ginə ki, mən səni bağışlayayım. Bilirsiniz, nə pisdir? Bəzən biz günah edirik. Günah eləməyimizin fərqinə varmamamız heç. Ən pisi də budur ki, günah edirik, sonra sevinirik. Günah edib sevinirik. O elədiyimiz günaha sevinirik. Hansı ki, Allah da Peyğəmbər Əkrəm buyurur ki, İyyəkə çəkinin belə işlərdən vəl iqtihacə bizdən. Günah edib, günahın dalıca sevinəsən, güləsən, deyəsən ki, nə yaxşı elədiyin? Maşallah, elə yalan danışdım ki, heç kimin xəbəri olmadı. Bəzən deyirik, yaxı biz. Elə götürdüm, heç ruhu da incimədi. Elə baxdım ki, özü də başa düşmədi. Naməhrəmə məsələ. Günahı eləyə, onun dalıcında neyəyə? Başlayaq fəxirlə danışmağa. Güyə zirənglik eləyib, güyə yalanı elə deyib ki, heç kim başa düşmə. Bu, bunun üçün zirənglikdir. Amma Peyğəmbər buyurur, çəkinin bu əməllərdən. Ən pis Peyğəmbər buyurur, pis odur ki, günah eləyəsən. Ondan da pisi odur ki, iki iş əməl eləyəsən. Bir, günahı təhqir eləyəsən,
İki, günahı eləyib sonra sevinəsən. Təhqir nədir? Təhqir, yəni biz ki məsələ deyirik, ya flənkət məni təhqir elədi, həqir sözündəndir. Yəni məni kiçiltdi. Günahı təhqir eləmək, yəni günah eləyib onu heç nə bilir. Deyir, burada nə var, nəyə nədir mi mən? Nə iş gördümü mən? Əs-Samad o qədər fırıldaq eləyir, o qədər işlər görür, onun elədiyin yanında mənimki nədir ki? Bir zamanlar bir yerə getmişdim, bir 6-7 il bundan qabaqçı söhbətdi. Getmişdim bir yerə, gördüm ki, 2-2-3-3 qardaşlar oturublar, söhbət edirlər. Məni də tanıyırdılar. Mən gəldim, çatdım, Ədəbərkanla salam verdim, sağ olsunlar, ayağa qalxdılar. Heç mənə heç də soruşmadım, heç bir söz demədim ki, burada nə inirsiniz, nə danışırsınız, nə iş görürsünüz. Özləri dərhal ifşa elədilər. Dedilər, müəllim, bir adam var, ondan danışırıq, bilirsiniz də o, dedim, bir dəqiqə deyəm. Nə inirsiniz, eləyin, elə eləyin ki, qibət olmasın. Qibət xarakteri olmasın, qibət eləməyin, kiminsə ardıcə danışın, gəlir mənə nə desə yaxşı. Ay müəllim, cəmaat elə sözlərdir, elə qibətlər eləyir ki, bizim elədiyimiz onun yanında nədir ki? Bax, bu oldu günahı kiçik saymaq. Sən günahı elə, hələ dalıcan da onu kiçik saydınan, vallah olmaz. Bu yaxşı əməl deyil, heç yaxşı iş deyil. Və ondan da pisi günahı eləyəsən, ondan sonra neyəsən, sevinəsən. Nə yaxşı elədim, bunu heç kim başa düşmədi. Nə gözəl iş gördüm, bunu heç kim başa düşmədi. İyyətə vəl muhaqqarat minəz-zunub. Çəkinin günahı eləyib onu kiçik saymaqdan və sonra da günahı eləyib neyəsən? Sevinəsən. Günahı eləyib sevinəsən. Hədislərimiz var bu barədə. Çox yavaş-yavaş hamısını inşallah deyəcəyik. Allah qoysa söhbətimizi davam edəyək. Bəzən görürsən ki, çox təəssüflər olsun ki, məscid əhlidir, adın qoyub məscid əhli, namaz qılan, adın qoyub dindar, amma məscid əhlinə layiq özünü aparmır. Çox təəssüflər olsun, mən burada ailəşənlərlə işim yoxdur, ha, ümumi deyirəm, müsəlmanlardan gedir söhbət, Azərbaycan, qeyr-Azərbaycandan getmir söhbət. Elə namaz qılanlar var ki, gecə namazda qılır hətta. Heç bir ibadətlərindən qalmır, dini mərasimlərdə iştirak edir, amma kobuddur. Amma kobuddur. Həmən onun o kobudduğuna görə onun bütün əməlləri silinər. Nə qədər ki, müstəhəb işlər görüb, gecələr durub Allahla razı niyaz edib, həmən o kobudluğuna görə, o əxlaqi nöqtəyi nəzərdən düzgün hərəkət eləmədiyinə Peyğəmbər buyurur ki, onun nə ki əməlləri vardı, onlar pozuldu. Ya da bir də görürsən ki, bayaq onu elə cümə məclisində, söhbətimizdə də dedim. Ya da görürsən ki, bir xanımdır, dindar xanım, namaz qılan, oruç tutan, başı hicablı, hər şey öz qaydasında, ziyarət-i aşır oxuyan, təvəssül duası oxuyan, heç bir dini mərasimləri qaçırmayan, amma təəssüflər olsun ki, evdə ailə ilə yola getmir. Xanım həyat yoldaşı ilə yola getmir. Hədis var Peyğəmbəri Əkrəmdən ki, Peyğəmbəri Əkrəm buyurur ki, əgər bir qadın desə ki, öz həyat yoldaşına, xanımlar qulaq asırmı? Bu hissə sırf xanımlara aiddir. Əgər bir xanım, bir qadın həyat yoldaşına desə ki, mə rəaytu fi bəytikə xayra, mən sənin evində bir xeyir görmədim. Bax, bu bircə kəlmə, ha. İndi deyə bilərsiniz ki, burada nə var ki, burada elə bir şey yoxdur. Biz sözlər eşitmişik, sənə gəldiyim günə daş bir şeydi. Səni mənə urcaq eləyən belə olsun. Sənə nə bilim, və s. və ilaxı. Burada nə var ki, yazıq nə deyir ki? Deyir ki, sənin evində bir xeyir görmədim da, amma yox. Peyğəmbər Əkrəm buyurur ki, hər kəs belə desə, o xanım ki bu sözü desə, o gecə namazları, o ziyarət aşuraları, o təvəssül duaları, o orucları, o bizi namazları hamısı həbt olar. Həbt yəni məhv olar. Bircə kəlmə sözü ilə, bircə cümləsi ilə o boyda elədikləri məhv elədi. Olmaz belə demək. İndi maşallah hocamca daha demiş, nırs-nırs edirsiniz, amma belə ancaq xanımlara aiddir. Bu ağalara da aiddir. Bəylərimizə də aiddir, qardaşlara da aiddir. Buyurur ki, əgər o ağa, o bəy, o kişi ki evə gələ, evin mühitin dəyişə, evdə soyuqluq yarada, evdə görsən ki, kişi gəldi, çöldə olur huzur, hamı ilə mehriban, gözəl, əxlaq, ədəb, hər şey öz qaydasında, evə girəndə olur bir dənə şir. Hamı sıçan deşiyi axtarır gizlənməyə. Uşaq bir tərəfə gedir, arvad bir tərəfə gedir, ana gedir, nə bilim, güvə qəzət oxuyur.
Həkimlə heç kim üz-üzə gəlməsin. Niyə? Evin abı havasını dəyişir. Buyurur ki, kim belə eləsə, o kişi də ki, belə eləsə, evin mühitini soyuqluğa aparsa, o kişinin də əməlləri heç. Nə qədər əməl eləmişdi İslam yolunda, din yolunda, namazları falan, bunlar da hamısı getdi işinə, bunlar da hamısı getdi bada. Bəzən görürsən ki, mən hansısa bir işi görürəm, hansısa bir günahı eləyirəm və onu fəxrlə də deyirəm. Zalimin qızı mən evə gələndə əlim əyəm əsir, idim yer bitir, qorxur məndən. Niyə qorxmalı səndən? Sən adam yenzatsan, bəyəm səndən qorxsun. Bəzən görürsən ki, evə kişinin gəlməsini istəmirlər. Elə çöldə bayırda olsa yaxşıdır. Bu elə evə gəlməsə yaxşıdır. Niyə? Çünki evə gəlir, onun əlinə yaxın sancır, bunun əlinə yaxın sancır, onda bir irad tutur, bunda bir irad tutur. Səhərdən axşama kimi evdə sənə neynəmsən? Bu yazı xanım neynəsin? 4 dənə uşaq atmışsan üstünə. Səhər-səhər çıxmışsan, axşam gəlmişsən. Yemək pişirməlidir, uşaqları rahatlamalıdır, məktəbə yola salmalıdır, paltarları yumalıdır, nə bilim, ev işləri. Bəzən hələ bu xanım görsən, özü çöl işində də işləyir. Sonra deyir ki, evə gəlmişəm, neynəmsən, neysən? Çünki hər yeri həmişə gül kimi görür, səliqəli görür, elə bilir ki, bu belə öz-özündən yananır. Allah Teala, üzr istəyirəm, Peyğəmbər Əkrəm buyurur ki, qiyamətin günü o kəslər ki, elədikləri günaha görə sevinəcəklər, qiyamətin günü nida gələcək onlar üçün. Mən əzəbə və huvə zahid, kim ki günah eləyər və sonra sevinə-sevinə onu danışa, ədxələhullahu finnar, Allah onu cəhənnəmə atar və huvə da bir halda ki, ağlar vəziyyətdə. Cəhənnəmə atar, ağlar vəziyyətdə. Soruşlar, ya Rəsulullah, ağlar niyə? Dedi, cəhənnəm onun elədiyi günahına görədir. Ağlamağı da onun o günahdan sonra sevinməyinə görədir. Günah edib sevindiyi üçün Allah onu cəhənnəmli eləyəcək və cəhənnəmdə də ağlar vəziyyətdə girəcək. Bu birinci. Deməli, insan həmişə, hər halında tövbə eləməlidir. Allah o kəsin alıcısıdır ki, o insan daima tövbə eləsin. İki, əl-abidun, ibadət. Bunu keçən həftə dedik, amma icazə verin, bir əlavə edeyim. Deyir elə ki, tövbə elədin qardaş, peşman oldun elədiklər və indi gəl ibadətə. İbadət də deyəndə bizim həmişə nəzərimizə ancaq namaz, oruc, xüms, zəkat, əmr bi məruf, nəhyəz münkər, həc və s. Elə bilir ki, ibadət ancaq bunlardan ibarətdir. Başqa ibadət yoxdur. Qardaş, ibadətin əhatə dairəsi o qədər genişdir ki, o qədər böyükdür ki, ibadət eləmək ancaq bunlarla bitmir. Hədislər var, buyurur, ən böyük ibadət, ibadətlərin içində ən böyük ibadət pis adətləri tərk eləməkdir. Pis adətləri tərk eləməkdir. Hər kəsən özü bilir də hansı əməli pisdir, hansı adəti var. Birinin, məsələn, naməhrəmdən gözünü çəkə bilmirdir. Baxanmıram da, aşağı baxanmıram. Elə istəyirəm ki, gözümlə baxım. Adət eləyib. Bəzən görürsən, qocalı bir 80 yaşı var. Cavanlığında o qədər baxıb ki, indi 80 yaşında onsuz bir şey eləyə biləsi deyil. Amma yenə də baxır. Çünki adət eləyir. Buna deyirlər pis adət. Əfzalül ibadə qələbətül adət. Ən gözəl, ən fəzilətli ibadət odur ki, pis adətləri kənara qoyasan. Ola bilsin ki, bu rahat başa gəlməyə. Ola bilsin ki, asan başa gəlməyə. Buna zaman lazımdır, vaxt lazımdır, məyus olmaq lazımdır. İnsan gərək Allahla əhd-i peyman bağlasın. Allah, mənim filan xasiyyətim var, onu tərk eləmək istəyirəm. Sən mənə iradə ver, ay Allah. Sən mənə kömək ol. İnşallah bu xasiyyətimi tərk edərəm, siqaretimi tərk edərəm, naməhrəmə baxmağı tərk edərəm, yalan danışmağı tərk edərəm inşallah. Allah, bunu tərk edərəm. Axırda da filan kəs filan yetimi sevindirərəm. Qur'an-ı Kerimdən filan surəni əzbərləyərəm. Peyğəmbərə 1000 dənə salavat göndərərəm. Tək sən mənə kömək ol, ay Allah. İnsan gərək belə eləsin, belə desin. Mümkündür ki, o saat alınmasın. Bəzən görürsən ki, bir xasiyyəti tərk etmək üçün 9 ay çəkir, 1 il çəkir, 2 il çəkir. Amma narahat olmayın, vaxt gələcək alınacaq. Bu insan özü də, əgər belə eləyirsə, özü də bilmədən ən gözəl ibadətlərdən birini eləyir. Hansı ibadət? Pis adəti tərk eləmək. Bilirsiniz, insanın təqvasını iki şeylə yoxlamaq olar. Əgər istəyirsən, biləsən ki, sən təqvalısan, yoxsa yox, özün-özünü iki dəfə yoxla. Hansı hallarda? Çox-çox üzr istəyirəm axsaqqallardan, ağbirçəklərdən, xanımlarımızdan. Şəhvət məsələlərində özünü yoxla.
Gör, əgər o şəhvətə yox deyə bilirsənsə, istədiyin an ona yox deyə bilirsənsə, bilgiyən ki, səndə təqva var. Təqva yəni, Allah yolunda bəzi günahlara yox demək. İkinci məsələ, mal-dövlət məsələsi. Gör, mal-dövlət məsələsində özvə yox deyə bilirsənmi? Bəzən görsən, maldan, dövlətdən ötəri hansı günahlara əl atır? Bu iki məsələni özünlə yoxla. Yoxsa ki, elə hamı 17 rükət namaz qılır da, mığla təqva ölçülmür. Elə hamı oruç tutur da, mığla təqva ölçülmür. Özvə yoxla, gör, şəhvət məsələsində özvə yox deyə bilirsənsə, deməli, həqiqi möminsən. Və var dövlət məsələsində, mal-mülk yığmaq məsələsində gör, yox deyə bilirsənmi bəzi şeylərə? Görürsən ki, alınmır, gedir haram yolundan əldə edir o var dövləti. Nə bilim, rüşvət alır, rüşvət verir. Ta ki, o var dövlətə sahib olsun. Amma Peyğəmbər Əkrəm buyurur ki, İyyakum bir rüşvət, sizə çəkinin deyirəm rüşvətdən. Fə innəha məhzul kufr. Çünki rüşvət alan da, verən də küfrün özüdür. Rüşvət almaq və vermək küfrün özüdür. Və buyurur, وَلَا يَجْدُ صَاحِبَ حَرِيحَ الْجَنَّةِ Əgər kim belə eləsə, kim rüşvət alsa, kim rüşvət versə, cənnətin iyini belə ala bilməyəcək. Nəyə ki, cənnətə getməyə? Heç cənnətin iyini belə ala bilməyəcək. Cənnətin iyini belə ala bilməyəcək. Odur ki, insan gərək haramdan özünü qorusun. Çünki əgər insan harama adət elədirsə, çox rahat şəkildə haqqı da danacaq sabahlarım. Haqqı yox deyəcək. Çox təəssüflər olsun, bu günlərin bizdən bəzən inciyirlər. Niyə? Bizdən inciyirlər bəzən ki, sən niyə mənim tərəfimi saxlamadın? Axı sən haqq deyildin mən sənin tərəfini saxlayayım. Məcbur edir ki, sən gərək mənim sözümü deyildin. Axı sən haqq deyilsən mən sənin sözümü deyim. Bəs mənim o yediyim İmam Zaman çörəyi hara geçsin? 10 il İmam Zamanın çörəyini yemişəm. Mən İmam Zamanı sənin haqsızlığı etiraf eləsəm, sənin haqsızlığı deməsəm, İmam Zamanın çörəyi tutaraq mənə. Mən İmam Zamana xəyanət eləmiş olaram axı. Axı bizə yaraşmaz. İnciyirlər ki, bəzi sözlər deyirsən, filan kəslər incir. Niyə incir axı? Bəyən mən özümdən söz deyirəm. Mən nə deyirəm? Qurandan deyirəm. Quran ayəsini. Deməli, sən məndən yox, Allahdan incirsən. Quran kimindir? Allahın kitabıdır. Allah Taalanın ayələridir. Mən öz sözlərimi harada görmüşsünüz ki, öz cümlələrimi deyim? 3 ildir buradayam. Kim deyə bilər ki, mən öz başımdan nəsə söz demişəm? Heç var. Nə demişik? Qurandan demişik. Quran-ı Kərimdən demişik. Əgər sən incirsənsə, deməli, Allahın kəlamından incirsən. Yəni, Allahın özündən incirsən. Peyğəmbər Əkrəmdən incirsən. Mən İmam Zaman çörəyinə xor baxa bilmərəm. Qardaşlar, haqq lazım olsa, deyəcəyik. Harada haqq lazımdır, orada sözümüzü deyəcəyik. O kəslər ki, haqqı deyə bilmir, bilsin ki, onun çörəyində, tükəsində haram mal var. Haram var deyənə onu qoymur. Amma mən İmam Zaman çörəyiymişəm, haram tikə yeməmişəm. Ona görə də mən haqqı dananmaram. Haqqı harada lazım olsa deyəcəm. Lah, mənim zərərimə bitsə də belə haqqı deyəcəm. Bu, iki, Peyğəmbər Əkrəm bir dəfə Meyraca getdi. Hamınız bilirsiniz də Meyrac hadisələri. Orada elə bu haram tikə haqqında yiyənlər haqqında istəyirəm deyəm. Orada Peyğəmbər Əkrəm görür ki, bir dəstə insanların butunuhum kəlbuyud, yəni qarınları o qədər böyükdür ki, kəlbuyud, evə bənzədir Peyğəmbər Əkrəm, yəni ev boyda, elə bənzədir Peyğəmbər Əkrəm. Cəbrail əleyhissalamdan soruşur ki, qardaşım, de görüm, bunlar kimdir? Cəhənnəm əhlin görsədir Allah Taala ona. Bunlar kimdir ki, qarınları bu boydadır? Nə məsələdir? Hansı işin sahibidir? Cəbrail əleyhissalam buyurur ki, əkəltur riba, bunlar haram yiyənlərdir, sələm yiyənlərdir, sələm alıb verənlərdir, prosentə pul bıraxanlardırlar, riba yəni sələm, faizə pul verənlər. Onlardırlar ki, cəhənnəmin günün bu vəziyyətə düşəcəklər. Bəli, haşiyə, mən çox çıxdım, Allah Taala buyurur, kimdə 9 şərt varsa, mən onun alıcısıyam. Birincisi hansıdır? Tövbə eləyənlər. İkincisi, ibadət eləyənlər, ibadətlə məşğul olanlar və üçüncüsü də əl-hamidun, həmd eləyənlər, Allaha şükür eləyənlər, daim şükür eləyənlər.
Üçüncü şərt budur. Mənim əzizlərim, istəyirsə bir söz deyim sizə. Biləsiniz kim necə adamdır, bir şəxsi tanımaq istəyirsinizsə, onun dilinlə tanıyın. Həzrəti Əl-Əleyhissalam buyurur ki, kişi burada fərqi yoxdur, burada kişi məcazi mənasındadır. Yəni, insan dilinin altında gizlənir. Danışdırmayana kimi onu bilməz. Çünki hamı, heç kimin alına yazılmıyor ki, bu pisdir, bu yaxşıdır, bu təqvalıdır, bu təqvasızdır. Hamımız özümüzü elə aparırıq ki, aydan arı sudan durur, güya mənlə yoxdur, mən Peyğəmbər minbərində mucizə eləyənəm, mən təmizəm, mən safam. Amma ta ki məni danışdırırsınız, görürsünüz, yox, dilimin altında nələr var imiş, nə sözlər çıxırmış buradan. Bir adamı tanımaq istəyirsənsə, onun dilinə bax. Gör dili necədir. İnsanın dili ilə tanımaq olar. Əgər o insan yaxşı insandırsa, dili ilə heç kimi sancmaz, heç kimi incitməz, dili ilə kiməsə böhtan atmaz, dili ilə kiməsə təhqir eləməz, dili ilə kiməsə ləkə yaxmaz və s. və ilaxır. Əgər o insan yaxşı insandırsa, Peyğəmbər Əkrəm buyurur, kim ki gözəl danışır, əxlaqlı danışır, səliqəli danışır, ağzından söyüş çıxmır, daim Allahın zikrin eləyirsə, Peyğəmbər buyurur ki, 5 təsiri var. Bir neçə təsiri var? 5-ci mənim yadımda deyir, tapıb yaza bilmədim. Bir neçə təsiri var deyək. Buyurur ki, fil qavlil hasən xamsu xisal. Kim ki gözəl danışa, ədəbli danışa, mehriban ola, dilindən heç kimi sancmaya, heç kimi təhqir eləməyə, heç kimə töhmət vurmaya, bir neçə təsiri var özdə bu dünyada. Bir, mal dövləti artar. Allah onun malı mülkünü artırar. Bəzən biz görürsən ki, məsələ hörmət edirik, tək o danışmasın. Çünki danışda hamını sancacaq. Hamını incidəcək, kobuddur. Onun özün şəxsiyyətinə görə, gözəlliyinə görə ehtiram eləmir ya. Dilinin acılığına görə ehtiram edir ki, tək bu danışmasın. Danışdı sancacaq, danışdı kobud danışacaq. Amma Peyğəmbər buyurur, kimlər ki gözəl danışa, şirin ola, mehriban ola, insanları sancmaya, bir neçə xislət olar bu dünyada, bir neçə alacaq olar. Bir, Allah onun malını, mülkünü artırar. İstəmirsiniz malınız mülkü alsın? İstəmirsiniz malınız dövlətiniz çoxalsın? Şirin eləyək də bunu. Bu bir. İkinci buyurur, ruzisinə Allah bərəkət verər. Mal dövlətdən əlavə Allah onun ruzisinə bərəkət verər. Ötən gecələrdə danışdıq bu nə demək isə. Üç, bərəkət özü onun evinə gələr, özü onun ayağına gələr. Bu, getməz heç bərəkətin dalıcan. Ruzi bərəkət özü onun ayağına gələr. Və dörd, ömrü uzanar. Allah onun ömrünü uzadar. Neynəsə, dilin şirin eləsə, dilin yumuşaq eləsə, insanları atmaca ilə danışmasa, çox təəssüflər olsun ki, bugün istəyirik bir söz deyək ki, məsələn, amma atmaca ilə deyirik. Axı, bunu niyə atmaca ilə deyirsən? Onda səndən nə hasıl olur? Sən nə əldə edirsən? Nə olar bu bir tikə dili sakit qoyanda? Nə olar aləmi qarışdırmayanda? Dili sakit elə, yumuşaq elə, mehriban elə. Bir misal var, deyir, oha var dağa qaldırar, oha var dağdan indirər. Bəlkə də haqqı deyirsən, ha, evi yoxdur. Amma bunun demək tərzi var da, bunun demək qaydası var da. Niyə kiminsə qəlbinə toxunursan? Niyə kiminsə incidirsən axı? Mənim elə bax buradan, bu minbərdən, Peyğəmbər minbərindən istifadə edib bəzi sözləri demək istəyirəm. Valideynlərimizə, əziz valideynlər, düzdə ötən gecələrdə bunları demişik. Əziz valideynlər, evladınıza, evdə ailədə evladlarınıza hörmət qoyun. O sizin üçün uşaqdır, cəmiyyət üçün bir şəxsdir o, o özü üçün bir şəxsiyyətdir. Onlara hörmət qoyun, onlara məsləhətçi gözü ilə baxın o evladlarınıza. Məşvərətçi gözü ilə baxın evlatlarınıza, onları təhqir eləməyin, cəmiyyət içində ələ xüsusda təhqir eləməyin. Ay müəllimlər, əgər burada müəllim varsa, səsimə eşidirlərsə onlara deyirəm, yoxdursa çatdırın, bugün məktəblərdən elə sözlər gəlir adamın qulağına çatır ki, əstəğfurullah, nə bilim adam dilinə gətirmək istəmir. Bugün bəzi müəllimlər şagirdlərlə kölə kimi davranırlar. Sən onlarla niyə elə davranırsan? Bilirsən, müəllim necə baxmalıdır şagirdə? Müəllim şagirdə gələcəyin bir nümayəndəsi kimi baxmalıdır. Onların içində mühəndis də var, olacaq inşallah. Onların içində həkim də olacaq, onların içində icra başçısı da olacaq, prokuror da olacaq. Hər bir, niyə sən onlara yuxarıdan aşağı baxsan? Niyə ədəbsizliyə eləyirsən?
Bəzi müəllimlər özü ədəbdən danışır mənlə beş-bətər, amma sinifdə ədəbsizlik edir. Sinifdə bir uşağı digər uşaqların yanında təhqir edir, alçaldır, utandırır. Niyə? Gələcəyin nümayəndələri də axı bunlar. Müəllim müəllimlikdən əlavə, elmindən əlavə o gözəl pedaqoq olmalıdır. Müəllim gözəl və yaxud müəllimə gözəl psixoloq olmalıdır. Ola bilər bir uşağın tutumu az olar, amma o demək deyil ki, sən onu təhqir eləyəsən, alçaldırsan, obsi sinifdə, obsi uşaqların sinifin obsi uşaqların yanında təhqir eləyəsən. Belə olmaz. İnsan gərək özünü islah eləyə. İmam Baqir əleyhissalam bir günlərim, bax, keçməyib ki, bəli, salavat zikr edin. Allahümme səllə Muhammed qari Muhammed. İmam Baqir əleyhissalam bir günləri cənazə namazında idi, cənazə qılırdı və imamlar həmişə fürsətdən istifadə edib sözlərin, təbliğlərin eləyərdilər. Özdə o vaxtı hüzur indiki kimi deyirdi ki, gedəsən palatka qurasan, oturasan, mən çıxım oturum başda, amin Fatihə, amin Fatihə, ortada da bir şey yox, bir para ediyasının belini sındırırıq. Əksinə, cənazə namazına gələrdilər, sözlərin cənazə namazında deyərdilər, onunla da məclis bitərdi, xətm olardı. Yoxsa ki, 40 gün, 40 gecə, hələ indi şükür Allah, indi aqsaqqallarımızın sayəsində bu məsələlər azalıb. 40 gün, 40 gecə hüzür verirdilər o vaxtı. Yenə şükürlər olsun. Əlbəttə, bunu da deyim, kimlərinizə haqqına girməyək. Niyə? Sovet hökumətinin vaxtı idi, məclislər bağlı idi, söz deməyə imkan yox idi ruhanilərə, məcbur idilər ki, hüzürləri uzatsınlar ki, sözlərini hüzürdə desinlər. Bunu da gərək deyək, gərək bunu da etiraf edək. Amma indi lazım deyir axı. İndi əlhəmdülillə məscidlər açıq, söz azal, gəl burada sözü de da, neynirsən da bu hüzur sahibin belin qırırsan. Ona görə də İmam Baqir əleyhissalam cənazələrin birində buyurdu ki, sizə elə bir xislətləri örgədim ki, o xislətləri yerinə yetirməklə cənnəti əldə edəsiniz və cəhənnəmdən uzaq olasınız, kim istəməz? Hamı istəyərdi. Hamı dedi, ya bina Rasulallah istəyirik. Buyurdu, xamsu xisalin hunna minəl birr vəl birr yədu iləl cənnə. Bir, beş xasiyyət var ki, beş xüsusiyyət var ki, insanı cənnətli eləyər. Bir, ixvaul musibə. Hər hansı bir müsibət baş verəndə onu pünhan eləsin, onu gizləsin. Ay aman, ayda döldüm. Vavilə qırıldıq. Allah niyə elə mənim başıma gətirməlidir? Elə bu kasıbçılıq elə mənim başımda olmalıdır. Olmaz belə şeylər. Bu insanı cənnətə apara bilməz. Bu naşükürlükdür. İxva, buyurur, li ixval musibə və kitmanuha. Onu kitman edin, onun üstünü örtün. Açıb ağartmayın. Niyə mənim elə başıma gəlməlidir? Niyə elə mənim bu hadisələr başıma gəlməlidir? Yox, belə sözlər demək olmaz. Kasıbçılıqdır, nə olar? Amma bunu niyə açıb hər yerdə danışırsan? Fəqirlikdir, nə olar? İşdə zəhmət çək, olar Allah qoysa, Allah ruzu verər, Allah hərəkət eləyənə bərəkət verir. Amma dahi bunu hər yerdə açıb ağartmaq, vağilə eləmək, ahınal eləmək, İmam Baqir əleyhissalam deyir ki, bu düz işdir. Bir, iki, bir rol valideyn, istəyirsən cənnətli olasan, valideynivə hörmət elə. İki, əs sadəqə, istəyirsən cənnətli olasan, xalqa kömək elə, sədəqədir. Üç, zikru lə həvlə və lə quvvət illə billəhi aliyyil azim. İstəyirsən cənnət yolasan, bu zikri daim dilindədir. Lə həvlə və lə quvvətə illə billəhil aliyyil azim. Və beş, istəyirsən cənnət yolasan, xubbu Ali Muhammed sallallahu aleyhi və sallam. Allahümme sallə Muhammed, Ali Muhammed. İstəyirsən cənnət yolasan, Peyğəmbərə və onun əhli beytini öz qəlbində bəsləginə, məhəbbət saxlaginə, Peyğəmbər və əhli beytinə. İnsan gərək bu dilini şirin eləyə. İnsan zikirlərlə gərək öz ömrünə bərəkət versin. Yoxsa ki, biz iki nəfər bir yerə düşən kimi başlayırıq kimisə yıxıb sürməyə. Hansı ki, zikir deyə bilərik, Quran ayəsi oxuya bilərik, elm öyrənə bilərik, amma biz iki nəfər bir yerə düşən kimi başlayırıq filankəsin qarasına danışmağa. Filankəsi yıxıb sürməyə. Olmaz. Belə şeylər olmaz. Bir ustadım var idi, Seyyid İbrahim ağa. Allah onun canı sağ eləsin. Yəqin ki, hələ sağdır. Deyirdi ki, bir arif var idi, biz cavan olan vaxtı, ustadım danışır. Seyyid İbrahim ağa danışır ki, biz cavan olan vaxtı bir arif var idi.
tez-tez onun yanına gedərdik və ondan məsləhətlər alardıq. Deyərdi ki, bizə bir nəsiyyət elə, məsləhət al. Bir gündə getdik, dedik, ağa, bizə nəsiyyət elə. Seyyid İbrahim ağa danışır. Ağa dedi ki, ruska dəftər götürün, qələm götürün, kağız götürün, dediklərimi yazın. Dedi, indi sizə bir hədis deyəcəm, onu yazarsınız. Amma bu hədisi deməmişdən qabaq düz 20 dəqiqə danışdı. 20 dəqiqə müqəddimə elədi. Ondan sonra başladı, dedi ki, İmam Cəfəri Sadiq əleyhissalamdan hədisdir ki, səhabələrinə buyurub ki, hansınız istəyirsinizsə cəhənnəm odundan uzaq olasınız və əhli cənnət olasınız, deyəcək, burada nə var ki, bunu eləməyə nə var ki? Seyyid İbrahim ağa deyir ki, biz də eşidəndə dedik ki, burada nə var ki, bunu eləməyə? Çox rahatdır, çox asan bir şeydir. Yük daşımırsan, eləmirsən. Deyir, istəyirsinizsə cənnət əhli olasınız. Cəhənnəmdən uzaq olasınız, hər süb namazından sonra yerimizdən qalxmamış 100 dəfə salavat gətir. 100 dəfə salavat zikr eləyir. Bax, bu 100 salavat səni cəhənnəm odundan uzaq eləyər. Deyəsən, burada nə var ki? Burada heç bir şey yoxdur. Seyyid İbrahim ağa deyir ki, mən də elə demişdim. Amma bir də görsən, kimisə işi çıxır. Bir də görsən, tələsirsən. Bir də görsən, nəsə bir hadisə baş verir, durmalı olursan. Hövsələn tükəndi, durmaq istəyirsən. 100 salavat. 100 salavat heç 4-5 dəqiqə vaxt almış. Amma deyir, mən elədim, nəticəsini də gördüm. O bizə dedi ki, sizə də tövsiyə edirəm. Mən də sizə deyirəm ki, sizə də tövsiyə edirəm. Süb namazlarından sonra 100 dəfə salavat gətirin. Peyğəmbər, vali peyğəmbərə salavat zikr edin. Allahumma salli Ola desin adam gecə namazlarını qıla bilməyə. Çünki biz gündəlik gündüz namazlarımızı hələ zorundan qılırıq. Ola bilsin ki, kimsə gecə namazını qıla bilməyə. Amma inanın ki, tərgitməyin, gecə namazları qılın. Girin, durun, gecələr ayağa Allahla razı niyaz edin. Eybi yoxdur, gecə dura bilmirsən, axşam neçədə yatırsansa, 10-da yatırsan, 11-də yatırsan, 12-də yatırsan, neçədə yatırsansa, get dərs namaz al. Gəl bircə rükət, çox demirəm. Gecə namazı 11 rükətdir. Axırıncı rükətin qıl, eybi yoxdur. Ən axırıncı rükətin qıl, yat. Allahla razı niyaz elə, ondan sonra yat. Elə belə yatma. Çox böyük təsir var. Alimlər buyururlar ki, əgər bu dünyanı istəyirsənsə, gecə namazı qıl. Ahirət istəyirsənsə, gecə namazı qıl. Var dövlət istəyirsən, gecə namazı qıl. Cənnət istəyirsən, gecə namazı qıl. Hətta qəza namazlarınız olsa da belə onu tərk eləməyin. Qılın, gecələr namazlar qılın. Rəvayətdə var ki, Allah Taala kimlər ki, gecələr durur, ibadətlə məşğul olur, bütün mələklərini yığır və çox böyük fəxrlə bəndəsini göstərir. Baxın, o mənim bəndəmdir. Mən ondan istəməmişəm gecə dursun, mənim üçün namaz qılsın. Amma mənə görə durub gecələr ibadət edir. Fəxrlə mələklərinə göstərir. O kəslər ki, gecələr ibadətlə məşğul olur. Deməli, üçüncü şərt, əl-hamidun, həmd eləyənlər, şirin dillər, şükür eləyənlər, mehriban olanlar. Mən obsi 6 dənəni də, 6 şərti də, 9 şərt demişdik. Tez-tez sayın ki, vaxt da qalsın, namaza da az qalıb, bizim Rozaxan qardaşımız da öz rozasını desin inşallah. Dördüncü şərt ki, Allah Taala deyir, mən o kəsin alıcısıyam ki, 4, əs-saihun, saihunlardan olsun. Kimdir saihun? Mizanul Hikmə kitabında və Əl-Mizan kitabında təfsirində Allah Taala ki, bu ayəni buyurur, Əl-Mizanın müəllifi buyurur ki, Əs-Saihun yəni məscidlərə seyr edənlər, məscidlərə gedənlər, məscid əhlindən gedir söhbət. Allah deyir mən ki, o adamın, o şəxsin alıcısıyam ki, tövbə eləsin, ibadət eləsin, şükür eləsin, dilin yumuşaq eləsin və məscid əhli olsun. Məscidə gedib gələnlər olsun. Məscidi boş qoymasın. 4. 5. Ər-rakiun, ruku edənlər, namaza işarədir yenə. Əs-sacidun, səcdə edənlər, yenə namaza işarədir. 7. Əl-amirunə bil-məruf, əmr bil-məruf eləyənlər, yəni nə? Yəni insanları yaxşı işlərə dəvət eləyən. Mən o kəsin alıcısıyam, müştəriyəm ki, müştərisiyəm ki, insanları haqqa dəvət eləyən, yaxşı işlərə dəvət eləyən. 8. Ənnahunə ənil münkər. İnsanları pis işlərdən çəkindirər. Görürsən ki, biri pis yoldadır, səhv yoldadır, onu denən qardaşım, bu səhv yoldur, bu düzgün yoldur. Olsun ki, səndən acığı gedər, xoşu gəlməyə, eyb yoxdur.
Qoy səndən azı gəlsin. Tək ki səndən Allahın xoşu gəlsin, qardaş. Allahın sözündür. Və 9 Vəl hafizunə li hududullah. Allahın və hərin və hududlarını, qanunlarına riayət edin. Allahın qanunlarına riayət edin. Yadınıza gəlirsə, qardaşlar, cümə namazlarının, cümə xutbələrinin birində demişdim ki, o kəslərin ki, namazlarına səhlənkar yanaşarlar, yadınıza gəldi də bu hədis, o kəslər ki, namazlarına səhlənkar yanaşarlar, onları nə qədər 15 bəla gözləyir. Və İmam Səccaddan bir hədis dedik sizə. Dedik ki, İmam Səccad deyir ki, ilahi, ola bilsin ki, mənim sənin namazla süs yanaşmağımın səbəblərindən biri nə ola? Sənin Allah qanun qaydaları var, riayət eləməməyin. Bu ayədə də onu deyir. Tövbə surəsinin 112-ci ayəsində də onu deyir. Deyir, mən o şəxsin alıcısıyam ki, mənim qanun qaydalarıma riayət eləsin. Xümisinə fikir versin, zəkatına fikir versin, ibadətinə fikir versin və s. və ilaxir, ilah maşallah. Tövbə surəsinin 111-112-ci ayələridir. Vaxtınızı çox aldımsa, üzrlə hesab edin. Biz adətən yarım saatdan artıq danışan deyirik, amma bu günləri biraz çox uzatdıq. Çünki ildə bir dəfə burada bu qədər adam olur. Çox təəssüflər olsun ki, ildə bir dəfə belə adam olur. Hələ bu günlərində yenə aşuradır, onun ilə bahəm yenə də çox azdır. Çox azdır. İmam Hüseyin məclisi bundan möhtəşəm olmalıdır, bundan yüksək olmalıdır. Allah qoysa qardaşlarımız indi roza deyəcəklər, mərsiyə deyəcəklər, yarım saat qalıb əzana inşallah, namazımız da bircə qılarıq inşallah, Allaha dua edərik. Allaha ant verək bu günün hörmətinə. Allaha ant verək İmam Hüseyin əleyhissalamın axılan qanından hörmətinə. Allaha ant verək Əli Əsxər əleyhissalamın, məzlum körpə Əli Əsxər əleyhissalamdan axılan qanların haqqına. Rəvayətdə var ki, hər kəs səcdiyə gedər, üç dəfə deyək ki, unşidikə bidəmil məzlum, unşidikə bidəmil məzlum, unşidikə bidəmil məzlum və duasını eləyə Allah onu müstəcab eləyə. Bu da həmən o sözdür ki, Allah, şəhadət gətirirəm, səni şahid verirəm, sənə ant verirəm, körpə Əli Əsxərin məzlum tökülmüş qanının hörmətinə. Kim üç dəfə bu sözü desə, Allah onun dualarını qəbul edir. Allaha ant verək körpə məzlumcasına şəhid edilmiş Əli Əsxər ağanın qanını hörmətinə. Allah bizləri dünya və ahirətdə səadətini nəsib eləsin. Allah bizləri Quran və Əhl-i Beytdən ayrı salmasın. Allah Taala bizləri sabit qədəm qərar versin. Allah bizləri elimizdə, obamızda, ailəmizdə, balalarımızın yanında xəcil eləməsin. Baş aşağı eləməsin. Allaha ant verək bu günün hörmətini İmam Hüseyn hörmətlə şəhidlərimizə Allah rəhmət eləsin. Tezliklə şəhidlərimizin qanını inşallah qisasını alaq. Allah Taala erməni daşnaqlarını, o erməni ekstremistləri inşallah tez bir zamanda torpaqlarımızdan azad eləsin. Və inşallah gələn il bu vaxtı Məhərrəm ayımızı, Aşura ayımızı Laçında, Şuşada və o Qarabağ torpaqlarımızda, işğal altında olan torpaqlarımızda inşallah keçirdək. Peyğəmbər var, Peyğəmbərin gül zamanını salavat edək.